26 mart tarixində mən hamam otağımda paltar üstə çəkən zaman qonşu Şükrov Şamil bizlə bir yer yaşayan gəldi, girdi. Mən ona dedim, sən bu hamam otağını nə edirsən? Bunun əvvəlki dəfə də o hərəkət eləmişdi. Mən onda da ona şey elədim. Bu son vaxtlar elə bir ki, qadınlar bir tərəfə qalıb. Kişi uca başlayıb da, nalayıq hərəkətlər eləməyə. Sizə qarşı nalayıq hərəkətlər eləməyə? Bəli, bəli, nalayıq hərəkətlər eləməyə. Əvvəl qadınlar olur, qızlarımla çəkirlər, dövürlər. Bu qızların biri Yenraş Kılıçkın, Mehmandarovda yaşayır, 92-86 növrəli mənzildə yaşayır. Məni dövmüşdülər, üzüm gözüm qan içində, üzbə-üz qonşusu qapısına dövmüşəm. Yəni, qapını açmayıq var, qalinəsi açmayıq. Deyilmişəm, üzbə-üz qonşunun qapını vurmuşam ki, baxın, görün, burada gəlin olur, gəlib burada, mənim burada nə günə qoyur, görün, maması, bazısı, hamısı birləşiblər. Ya bu son muhtar Şükür Uşanlı da oje tamam mən bir kitab gazetesinde müsaade vermiştim diye oje bu şeylenmeye başlamıştı. Şimdi siz özünüz evvelden de bilirsiniz da Mehmet siz yazmıştınız bu haksızlık o 33 yılda mən yoluşu bu zavutta bu mənzile göre çürüyür. Bu adamın hakkı hiç qeydiyatı da saxtadır burada yaşamalı. Çünkü gəst mütəxəssisi kimi onu qeydiyata da götürmürlər 86-cı ilə. Biz bir qeydiyata götürülməliyik o gəst mütəxəssisi olmadığına göre. Bəs bu hadisə günü bu 16 mart tarixində. Orada aranızda münaqişə o hamamda siz otaqda olanlar onun sizə girməyinə görə. Bəli. Həmin vaxtı o sizə xəsarət edir. Bəli. Bəli. Mən sonra dedim ki, sən çıx çölə. Sən niyə bura girirsən? Sən mənim də yoldaşım var. Mən o yoldaşımda olan qabiliyyəti mən də səndə, qonşu kimi səndə görmək istəyirəm. Mən yoldaşım falan insandır, namaz qılan insandır. Baxır ki, heç bir dəfə deyirsən ki, onun qızı, yoldaşı deyirsən ki, qız dayarım. Yəni, mənim yoldaşım ya bir dəfə keçəndə bir şey eləsin, başqa bir hərəkət eləsin. Ömrü boyu quranan olsun, neçə illərdə yaşamışıq. Heç bir vaxt. Ancaq o həmişə arvadların da pis hərəkətlər edir. Hə. Ondan sonra da gördüm ki, bu bizi çağırdılar, biz, mən dedim, gələ bilmirəm. Sonra gördüm ki, bunlar girdilər, nə elədilər, da bilmirəm, nə elədilər. Biri gördüm, saat 2 işləyəndə, budur, Anar müəllim gəldi bizə. Anar, o süreçli polisi müəllim, nə idi, uşaq. O gəldi bizə. Bunlarla bərabər gəldilər. Gəldi ki, da indi bilmirəm, gəldi içəri girəndə, həqiqi mənada qanı dondu da, sən gəl özünü də görürsən bizim yaşayışımızı. Qanı dondu, ancaq gəldi, girdi, dedi ki, bilmirəm. Siz ərzə yazmalısınız. Düzü biz həqiqi mənə bir qonşu davası kimi bir boş tərpəndik. Dedi ki, ediniz ki, bu bilirsən nə qədər kağızlar alır. Kızını da döyümsən, yoldaşını da döyümsən, özünü də döyümsən. Kızın günlə nə sonra? Həmin gün axşam gecədə, həmin gecə. Hə. Sadə dedi ki, 20 radələrində təxminən belə o hadisə olur. Hə, ancaq gecə saat 2-yə işləyəndə gəldi, çıxdı Anar bizə. Hətta getdilər, qurdular, quraşdılar, nə edirlər bilmirəm. Təzədən heç nədir. Dedi ki, 100% onlar sizin haqqınızdan belə yazıqlar, bir pozuq var. Elə valla mən latına kirli qarışdırıram deyim, elə bir təhər yana yarım çox yazdıq. Elə yarı yazdı, yarı hiç yazılmadı. Sonra bir şey keçəndən sonra nə bilmiyorum, təxminən bu yaxınlarda bir də gördük ki, bizi zəngiliyib çağırırlar ki, Xətai rayon polis bölməsində siz gəlin, da şeydir, bura gəl. Getdik, gedən kimi elə məni Elçin Bədəzadəyə ixtifada gördüm tanımda. Məni görən ki, pasportunu götürdü, pasportlarımızı götürdü, mənkini götürdü ki, da səngimədə qalacaq, yoldaşım ki, da aldı bir şeylədi. Qayıtdı ki, sən 5-dən 7 ilə iş düşür. Dedim, heç mən nə iş görmüşəm ki, 5-dən 7 ilə iş düşür. Yox, sən xəsarət yetirirsən, qonşuları, qonşu döyürsən, ali arvadını, mənim kızını. Dedim, heç mən döyürmüşəm, döyməmişəm. Mən nə qədər dedimsə, Elçin öz dediyin deyil. Hə, ondan sonra da heç nə başladı, gəldi, oca indi bu, burada bir dəfə gördük. Da bizə nə bir kağız göndərmiş ki, məsələn, gəlin məhkəmədə, elə çağırışır, deyilir, bilmirəm nə deyirlər. Heç bir şey göndərmədi. Hə, gəldim ki, dəm axtım ki, burdan sonra götürürüm, bu Xətayvan məhkəməsində. Gəlmişim, qız ki, aşağıda kitabxanaçı qızma deyir ki, deyir sən deyir, dəm axtım götürürüm, ay, mən götürməmişim, gör nəyə qədər sən bu adam şey. Orada mənə o kağız nə dönüşür, nə kağı? Kağıza qol çəkdirib də, onunla şey, nədir, iddiam haqqımı da köyə mən götürmüşəm. Təzən o... Sizə qol çəkdiyini düşünürsün? Hə, kağımı da bilməmişəm. İddiam haqqını götürmüşəm, Aysal. Hə, deyilər ki, hayvan məhkəməsi, Aysal götürməmişəm. Təzən o... Sizin bir əməlinizdən istifadır. Hə, bəli, bəli. Mən tam savadsızlığına deyim, valla başı düşünmürüm. Mən düzü inanımdan deyim, deyək inanım, tam məndən istifadə edir. Qərar verildi, heç sənə də eləcə... Qərar nə oldu? Qərar da bu oldu ki, mən 4 nəfər döymüşəm, 3 nəfər, da elə 3 nəfər götürmüş oldu. 3 nəfər döymüşəm, ki, o 8 olmayıb, o
Deyirəm, həmişə bizdə olan, 2 evladda qeydiyyatda olan bizdə. Hə, ondan gəldim keçdi, kişiyə taxta parçasından, belə, o kişi mənə əllərini belə göyə qaldırdı, oxusan onu görəcəksin. Bak, bir nəsə deyirəm, sən oxu, əllərini göyə qaldırır. Bu çevrilik, bu əli vanikdə yüyən zaman əl sabunlu, mən arxadan gəlir taxta parçasından vurmuşam, əli qurusunu taxta yerinə alanın, onu birinci sübut kimi ortalığa çıxartmalı idilər, mən arxadan taxta parçasından vurmuşam. Heç bir sübut da ortalıqda yoxdur. Hə, onunla gəldim ki, işte, arvada vurmuşam, neynəmişəm, təzdən bir də Şamilə yumruq vurmuşam, gör, mən nə qədər, mən nə dedim oldu. Dedim açıqsa ki, dedim ki, İbrahim müəllim dedim, mən heç nə demirəm, 33 ildir mənim yoldaşım bu evə görə burada düşürülür. Bu evin məsələsidir ki, bizi 12 kvadratdan da çıxartmaq istəyirlər. Güya mən qadını da döymüşəm, ona görə də 500 manat da oradan cərimə gətirmək. Ümumi olaraq 800 manat? Bəli, ümumi olaraq 800 manat mənə cərimə kəsiblər. Bax, döylə-döylə, əzakeş bir qadın ola-ola, mən orada mən yenə də dedim, fikirlərimin hamısını da dedim. Hamısı da qayıtıq deyir ki, hamısını ürəyə qalacaq, nə olsun ki? Deməyin nə mənə? Yəni, döylərsiniz, təhqir olmalısınız, haqsızlığa uğrayarsınız, amma cərimə edilərdirsiniz. Bəli, bəli. Öz birbaşa, deməli Şamil kişi xala olur. Mənim vurmağı, mənim təhqirləməyə... Şamil kişi var? Şamilin də 9 ay 57 yaşı var. Siz qadın olaraq 56 ay 57 yaşında bir kişi... Bəli, bax, öz hamam otaq, öz xaridi orada da... O yaşa yaxın bir yoldaşını və bir də qızını, qızın neçə yaşı var? Kuzunun da 28 yaşı var, qadının da özünün bərabər 2 yaşı var. 7-3 nəfərli siz qadın başına dönmüşsünüz. Bəli, bəli.